Salam, hər vaxtınız xeyir olsun. Bugün iyul ayının 8-i, saatlarımız 10:00 göstərir. TNS TV-də xəbər saatıdır. Sizinlə mənəm Hürü Əliyeva. Dünyada və ölkədə baş verən xəbərlərdən sizi mən xəbərdar edəcəm. Keçid alaq xəbərlərə. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam etdirilir. Bu mərhələdə Xocavənd rayonunun Quzey Xırman kəndinə 21 ailə 87 nəfər, Güney Xırman kəndinə 18 ailə 72 nəfər və Şuşa rayonunun Kiçik Qaladərəsi kəndinə 15 ailə 51 nəfər köçürülüb. Qurbanqulu Berdiməhəmmədov dostluq tankerinə görə Azərbaycana təşəkkür edib. Türkmənistan Xalq Məsləhətinin sədri Qurbanqulu Berdiməhəmmədov bu ölkədə səfərdə olan Azərbaycan İqtisadiyyat naziri Mikayıl Cabbarov ilə görüşüb. Türkmənistan Dövlət İnformasiya Agentliyinin istinadən xəbər verilir ki, Mikayıl Cabbarov Prezident İlham Əliyevin səmimi salamlarını Berdiməhəmmədova çatdırıb. Öz növbəsində Türkmənistan Xalq Məsləhətinin sədri Azərbaycan prezidentinə ən xoş arzularını ifadə edib və iki dost dövlət arasında durmadan dərinləşən qarşılıqlı əlaqələrin önəmini vurğulayıb. O, Türkmənistan və Azərbaycan arasında əlaqələrin ənənəvi qarşılıqlı hörmət prinsipləri əsasında inkişaf etdiyini bildirib. Görüş zamanı qeyd olunub ki, Türkmənistan Azərbaycan ilə dostluq, qardaşlıq və mehriban qonşuluq əlaqələrinin möhkəmləndirilməsinə böyük əhəmiyyət verir. Türkmənistan prezidenti Sərdar Berdiməhəmmədovun Azərbaycana ötən ay etdiyi dövlət səfərinin əhəmiyyətinə toxunulub. Berdiməhəmmədov səfərdə Türkmənistan hədiyyə edilən dostluq neft daşıyan tankerinə görə Azərbaycan tərəfinə bir daha öz minnətdarlığını bildirib. ABŞ İranın Hörmüz boğazında 3 gəmiyə hücumuna cavab olaraq İslam Respublikasına güclü zərbələr endirməyə başlayıb. Bu barədə ABŞ Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı X sosial şəbəkəsində məlumat yayıb. Mərkəzi Komandanlığın qüvvələri İrana silsilə güclü zərbələr endirməyə başlayıb. ABŞ zərbələri Hörmüz boğazından keçən 3 kommersiya gəmisinə İranın vurduğu zərbələrə cavab olaraq endirilib. İranın təcavüzü əsassız, təhlükəli olub və atəşkəs rejiminin açıq-aşkar pozulması idi deyə CENTCOM-dan qeyd edilib. Daha əvvəl ABŞ Maliyyə Nazirliyi avqustun 21-nədək İranın neft sektoruna qarşı sanksiyaları yumuşaldan lisenziyanı ləğv edib. Hörmüz boğazı yaxınlığında 3 tankerə edilən hücumlar barədə məlumat verilmişdi. Daha sonra Səudiyyə Ərəbistanının Xarici İşlər Nazirliyi İranın Səudiyyənin Vadiyan tankerinə və Qətərin Al-Rekayat gəmisinə hücum etdiyini bildirərək Tehranın hərəkətlərini qətiyyətlə pisləyib. Qurumdan vurğulanıb ki, bu cür hücumlar beynəlxalq hüququn ciddi şəkildə pozulmasıdır və qlobal enerji daşıyıcıları təchizatı zəncirləri üçün təhlükə yaradır. Qətər Xarici İşlər Nazirliyi insidentlə əlaqədar İranın Dohadakı səfirinin müavinini çağıraraq ona etiraz notası təqdim edib. İranın İrib Teleradio şirkətinin iddiasına görə gəmi ABŞ hərbi dəniz qüvvələrinin dəstəyi ilə boğazdan keçməyə cəhd edib və dəfələrlə edilən xəbərdarlıqlara məhəl qoymadığı üçün hədəfə çevrilib. ABŞ və İran bir-birinin 80-dən çox hərbi obyektinə qarşılıqlı zərbələr endirib. İran İnqilabı Keşişçiləri Korpusunun hərbi dəniz və aerokosmik qüvvələri ABŞ-nin İrana zərbələr endirilməsinə qarşılıq verib. Sepahın bu barədə bəyanatını Fars agentliyi yayıb. Bəyanatda ABŞ-nin hücumları sabiq ali dini rəhbər Əli Xamneyinin vida mərasiminə kölgə salmaq məqsədi güddüyünü bildirib. İslam İnqilabı Keşişçiləri Korpusunun hərbi dəniz və aerokosmik qüvvələri müştərək raket və PUA əməliyyatı zamanı Amerikanın Salman limanı, Bəhreynin 5-ci dəniz kölgəsi və Küveytin Əli Əs-Salim aviabazasındakı 85 mühüm hərbi obyektini darmadağın edib və düşmənin əməliyyata müdaxilə etmək istəyən bir MQ-9 PUA-sını vurub deyə
bəyanatda vurğulanıb. ABŞ Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı tərəfindən isə 80-dən çox hədəfə hücum edilərək İrana qarşı yeni zərbələr seriyasını başa çatdırdığını açıqlayıb. Komandanlıqdan həmçinin Sepahın 60-dan çox katerinə hücum edildiyi bildirilib. CENTCOM İranın Hörmüz boğazında 3 gəmiyə hücumuna cavab olaraq İslam Respublikasına güclü zərbələr endirməyə başladığını açıqlayıb. Bundan başqa ABŞ Maliyyə Nazirliyi avqustun 21-nədək İranın neft sektoruna qarşı sanksiyaları yumuşaldan lisenziyanı ləğv edib. Rəsmi Tehran isə bunu İslamabad memorandumunun 10-cu bəndinin açıq şəkildə pozulması kimi dəyərləndirib. ABŞ prezidentinin nümayəndəsi Steve Witkoff və kürəkəni Jared Kushner tezliklə Moskvaya səfər edə bilər. Məlumatı RIA Novosti diplomatik mənbəyə istinadən paylaşıb. Bildirilir ki, bu səfər ABŞ-nin Ukrayna ilə bağlı mövqeyini aydınlaşdırmağa kömək edəcək. Hazırda mediada onun ABŞ-nin mövqeyini yenidən nəzərdən keçirmək və Ukraynaya daha fəal şəkildə kömək etmək istədiyi barədə məlumatlar yayılıb. Bütün bunlar Moskvaya səfər edəcək şəxslər tərəfindən müzakirə mövzusudur. Bundan əvvəl ABŞ nümayəndələrinin avqustda Moskvaya gedəcəyinə dair məlumatlar da yayılmışdı. ABŞ prezidenti Donald Trump İrana zərbələrin endirilməsinə dair qərarı NATO sammitində iştirak etmək üçün getdiyi Ankarada verib. Məlumatı Axios jurnalisti Barak Ravid X hesabında ABŞ administrasiyasındakı mənbələrə istinadən yayıb. Onun sözlərinə görə ABŞ prezidenti artıq 7 iyulda Türkiyəyə gedərkən İrana zərbə endirmə planını təsdiqləyib və əmr verib. Axiosun məlumatına görə Trump Ankarada ABŞ dövlət katibi Marco Rubio, Pentagon katibi Pete Hegseth, ABŞ Maliyyə naziri Scott Bessent və Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Dan Kane ilə görüş keçirib. Administrasiya rəsmisinin sözlərinə görə ABŞ-nin İrana zərbələri nə qədər davam etdirməyi planlaşdırdığı hələ məlum deyil. Bu məsələ ilə bağlı qərar onların nəticələrinin qiymətləndirilməsinə əsasən veriləcək. İran parlamentinin sədri Məhəmməd Bahir Qalibov ABŞ-ni anlaşma memorandumunu pozmaqda ittiham edib. O X hesabında Tehranın təslim olmayacağını bəyan edib. Hədə qorxu və şantaj dövrü bitdi. Bu heç bir yerə heç nə aparmayacaq. Biz təslim olmayacaq. O, Vaşinqtonun Hörmüz boğazında gəmilərin keçidi üçün İran qaydalarına əməl etməməsini, eləcə də daimi yeni zərbələr təhdidlərini, neft sanksiyalarının bərpasını, Cənubi İran hücumları və İsrailin Livandakı hərəkətlərini anlaşma memorandumunun əsas pozuntuları kimi qiymətləndirib. İran ABŞ-nin Hörmüz boğazının idarəçiliyinə müdaxilə etməsinə icazə verməyəcək. Fars agentliyinə istinadən verilən xəbərə görə bu barədə İranın Xatəm Əl-Ənbiya hərbi komandanlığının məlumatında bildirilib. Qeyd olunub ki, ABŞ öhdəliklərinə əməl etməyərək İranın cənubuna zərbələr endirib. İran İslam Respublikasının silahlı qüvvələri Amerikanın təcavüzünə sarsıdıcı cavab verəcək və heç bir halda onların Hörmüz boğazının işlərinə və idarəçiliyinə müdaxilə etməsinə icazə verməyəcək deyə bəyanatda vurğulanıb. Həmçinin Hörmüz boğazında ticarət gəmilərinin və neft tankerlərinin gediş-gəlişi üçün yeganə təhlükəsizlik keçidin İslam Respublikasının müəyyən etdiyi marşrut olduğu bir daha qeyd edilib. Daha əvvəl ABŞ Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı İranın Hörmüz boğazında 3 gəmiyə hücumuna cavab olaraq İslam Respublikasına güclü zərbələr endirməyə başladığını açıqlayıb. Bundan başqa ABŞ Maliyyə Nazirliyi avqustun 21-nədək İranın neft sektoruna qarşı sanksiyaları yumuşaldan lisenziyanı ləğv edib. Rəsmi Tehran isə bunu İslamabad memorandumunun 10-cu bəndinin
açıq şəkildə pozulması kimi dəyərləndirib. Vaşinqton yekun razılaşmanın əldə edilməsi naminə Tehranla diplomatik dialoqu davam etdirməyə hazır olduğunu bildirib. Bunu ABŞ Silahlı Qüvvələrinin İslam Respublikasının ərazisinə zərbələr endirməyə başlamasından sonra The Wall Street Journal nəşrinə məlumatlı mənbə deyib. Qəzetin həmsöhbəti qeyd edib ki, Amerika tərəfi İranın Hörmüz boğazındakı hərəkətlərini qəbul edilməz və qəti cavab tələb edən addım kimi qiymətləndirib. Bununla yanaşı ABŞ administrasiyasının nümayəndəsi vurğulayıb ki, Birləşmiş Ştatlar yekun razılaşmanın hazırlanması üçün İranla danışıqlar prosesinin davam etdirilməsində maraqlıdır. Associated Press agentliyi isə öz mənbələrinə istinadən qeyd edib ki, ABŞ Silahlı Qüvvələrinin İrana qarşı hərbi əməliyyatı böyük ehtimalla bir neçə saat çəkəcək. Nəşrin məlumatına görə Amerika hərbiçiləri tərəfindən vurulan hədəflər İranın hava hücumundan müdafiə kompleksləri, sahil müşahidə sistemləri, zenit raketləri, gəmi əleyhinə qanadlı raketlərin və pilotsuz uçuş aparatlarının buraxılış mövqeləri olub. Bundan əlavə agentlik qeyd edib ki, İranın liman qurğularına da zərbələr endirilib. Eyni zamanda Amerikalı məmur NBC News telekanalına bildirib ki, ABŞ-nin İrana endirdiyi yeni zərbələr əvvəlkilərdən daha iri miqyaslı olub. Onun sözlərinə görə zərbələrin endirilməsi üçün hərbi hava qüvvələrinin təyyarələri və hərbi dəniz donanmasının taktiki aviasiyası cəlb edilib. Daha əvvəl ABŞ Silahlı Qüvvələrinin mərkəzi komandanlığı İranın Hörmüz boğazında 3 gəmiyə hücumuna cavab olaraq İslam Respublikasına güclü zərbələr endirməyə başladığını açıqlayıb. Bundan başqa ABŞ Maliyyə Nazirliyi avqustun 21-nədək İranın neft sektoruna qarşı sanksiyaları yumşaldan lisenziyanı ləğv edib. ABŞ Maliyyə Nazirliyi İranın neft sektoruna qarşı sanksiyaları yumşaldan lisenziyanı ləğv edib ki, bu barədə də qurumun yaydığı bəyanatda açıqlama verilib. Məlumata görə yeni əqdlər iyulun 7-sindən qadağan edilib. Köhnə əqdləri isə iyulun 17-sinə dək başa çatdırmaq mümkündür. Daha əvvəl Vaşinqton İsveçrədə davam edən məhsuldar danışıqlara uyğun olaraq 2026-cı il avqustun 21-nə dək İrandan neft məhsulları və neft kimya məhsullarının istehsalı, tədarükü və satışı üçün lisenziya vermişdi. Hörmüz boğazı yaxınlığında 3 tankerə edilən hücumlar barədə də məlumatlar yayılmışdı. Daha sonra Səudiyyə Ərəbistanının Xarici İşlər Nazirliyi İranın Səudiyyənin Vadiyan tankerinə və Qətərin Al-Rekayat gəmisinə hücum etdiyini bildirərək Tehranın hərəkətlərini qətiyyətlə pisləyib. Qurumdan vurğulanıb ki, bu cür hücumlar beynəlxalq hüququn ciddi şəkildə pozulmasıdır və qlobal enerji daşıyıcıları təchizatı zəncirləri üçün təhlükə yaradır. Qətər Xarici İşlər Nazirliyi insidentlə əlaqədar İranın Dohadakı səfirinin müavinini çağıraraq ona etiraz notası təqdim edib. İranın İrib teleradio şirkətinin iddiasına görə gəmi ABŞ hərbi dəniz qüvvələrinin dəstəyi ilə boğazdan keçməyə cəhd edib və dəfələrlə edilən xəbərdarlıqlara məhəl qoyulmadığı üçün hədəfə çevrilib. İran Zəngəzur məsələsi ilə bağlı növbəti dəfə sərt mövqeyini ortaya qoyub. Tehran Universitetinin Qafqaz Araşdırmaları Mərkəzinin direktoru Cəfər Haşi bildirib ki, İran Ermənistan öz sərhədlərini müdafiə etməyə hazır olduğu halda ona dəstək verməyə hazırdır. Onun sözlərinə görə İran indiyədək dəfələrlə Ermənistanın ərazi bütövlüyünə sadiqliyini təsdiqləyib. Buna nümunə kimi Qafanda baş konsulluğun açılması, Ermənistan sərhəddi yaxınlığında hərbi təlimlərin keçirilməsi və İran rəhbərliyinin rəsmi bəyanatları göstərilib. Ekspert bildirib ki, bir dəfə Türkiyəli həmkarından Türkiyənin Ermənistan və
ermənilərdən nə istədiyini soruşub. Həmin ekspert açıq şəkildə dedi ki, Ermənistan və ermənilər olmamalıdır. İran üçün isə regionda dövlət sərhədlərinin toxunulmazlığı prinsipial məsələdir. Biz regionun xəritəsinin dəyişdirilməsinə imkan verməyəcəyik, deyə o qeyd edib. ABŞ Venezuelaya zəlzələ ilə bağlı 310 milyon dollardan çox yardım göstərib. Voz portalına istinadən verilən xəbərə görə bu barədə ABŞ-nin Venezueladakı müvəqqəti işlər vəkili John Barrett briefingdə jurnalistlərə açıqlamasında bildirib. İndiyədək ABŞ-nin humanitar yardımı 310 milyon dolları keçib. Venezuela hakimiyyəti ölkədə humanitar yardımın sürətlə paylanılması ilə bağlı ABŞ-nin xahişlərini tam şəkildə yerinə yetirir deyə o qeyd edib. İyunun sonunda Dövlət Departamenti bildirib ki, ABŞ administrasiyası zəlzələnin nəticələrini aradan qaldırılması üçün Venezuelaya 150 milyon dollar ayırmağı planlaşdırır. Venezuelada zəlzələ qurbanlarının sayı 3685 nəfərə çatıb. Bu barədə Bolivar Respublikasının Milli Assambleyasının rəhbəri Jorge Rodriguez öz Telegram kanalında bildirib. Onun təqdim etdiyi gündəlik hökumət hesabatına əsasən 16740 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. 17907 nəfər evsiz qalıb, 190 tikili tamamilə dağılıb, 856 bina ciddi ziyan görüb. Axtarış xilas etmə tədbirləri çərçivəsində 6462 nəfəri xilas etmək mümkün olub. 25970 nəfər xəstəxana və müalicə müəssisələrində tibbi yardım alıb. 86794 ailəyə dəstək göstərilib. Ehtiyacı olanlara 9603 ton ərzaq çatdırılıb. Xatırladaq ki, iyunun 25-nə keçən gecə Venezuelanın şimalında 7,1 magnitudalı zəlzələ baş verib. ABŞ Geologiya Xidməti daha sonra 40 saniyə fərqlə 7,2 və 7,5 magnitudalı daha 2 yeraltı təkanın qeydə alındığını bildirib. Ölkə rəhbərliyi fövqəladə vəziyyət rejimi elan edib. Çinin şimal-qərbindəki Gansu əyalətində ötən gün səhər saatlarında baş vermiş torpaq sürüşməsi nəticəsində azı 21 nəfər həlak olub. Bu barədə Xinhua agentliyi məlumat yayıb. Hadisə nəticəsində 33 nəfər dağıntılar altında qalıb. Sağ qalanlar və həlak olanlar artıq torpaq kütləsinin altından çıxarılıb. 7 nəfər xəsarət alıb, 5 nəfər zərər görməyib. Qaqiq Tsakurian dələduzluq və çirkli pulların yuyulması işi üzrə 2 ay müddətinə həbs edilib. İrəvanın Ümumi Yuristikası Məhkəməsi çiçəklənən Ermənistan partiyasının lideri Qaqiq Tsakurian barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçib. Bu barədə Ermənistan mediası məlumat yayıb. Qeyd olunub ki, siyasətçiyə külli miqdarda dələduzluq və çirkli pulların yuyulması ittihamları irəli sürülüb. İstintaqın məlumatına görə iş 2022-2024-cü illərin hadisələri ilə əlaqədardır. Tsakurian və daha bir figurant təxminən 21 milyon dollar məbləğində dələduzluq və pul vəsaitlərinin qanuniləşdirilməsində ittiham olunur. Tsakurian ona qarşı irəli sürülmüş ittihamlar üzrə özünü təqsirli bilmədiyini bəyan edib. Ermənistan müxalifətinin Paşinyana qarşı ittihamları daha da sərtləşib. Həbsdə olan müxalif siyasətçi Andranik Tevanyan bəyan edib ki, baş nazir Nikol Paşinyan Azərbaycanın, Türkiyənin, Fransanın və Avropa Komissiyasının ondan nə tələb etdiyini bilir və hakimiyyətinin qorunmasına yönəlmiş xarici siyasətin dəstəyinin əvəzini ödəməli olacaq. Vətən Ermənistan Partiyasının lideri bildirib ki, seçkilərə birbaşa müdaxilə etməklə bu saxtalaşdırmaların ideoloji, texnoloji və təbliğat sponsorları Türkiyə, Azərbaycan, Fransa və Avropa İttifaqı olub. Onun sözlərinə görə indi həmin dəstəyin qarşılığını tələb edirlər və Paşinyan bunun əvəzini erməni xalqının
hesabına ödəyir. Tevanyan qeyd edib ki, xarici qüvvələrin diktəsi ilə hərəkət etmək və Qərbin Müharibə Partiyası adlandırdığı qüvvələrin tapşırıqlarını yerinə yetirmək Paşinyanı təhlükəli edir. O bildirib ki, Paşinyanın məqsədi siyasi mühiti George Orwell'in təsvir etdiyi heyvan fermasına çevirmək, söz azadlığını məhdudlaşdırmaq və siyasi fəaliyyəti cinayətləşdirməkdir. Müxalif siyasətçi bildirib ki, Ermənistanın gələcəyindən narahat olan siyasi qüvvələr, ictimai təşkilatlar və vətəndaşlar ölkənin Ukraynalaşdırılmasına və Moldovalaşdırılmasına, dövlət idarəçiliyinin isə Azərbaycanlaşdırılmasına imkan verilməməli, həmçinin Qərbi Azərbaycan layihəsinin həyata keçirilməsini rədd etməlidirlər. Tevanyanın sözlərinə görə Ursula von der Leyen və digər qərb rəsmiləri Paşinyanı erməni fermerlərinin və ya iqtisadiyyatının problemlərinə görə deyil, məhz bu məqsədlərə görə dəstəkləyirlər. O əlavə edib ki, siyasi mübarizədə fədailik, mütəşəkkil siyasi fəaliyyətlə, emosional yanaşma, rasional düşüncə ilə, fərdi maraqlar isə kollektiv maraqlarla əvəz olunmalıdır. Tevanyan vurğulayıb ki, mövcud şəraitdə bütün sağlam düşüncəli qüvvələr səylərini birləşdirməlidirlər. Kanada Ukraynaya xüsusən hava hücumundan müdafiə sahəsində yardımı nəzərdə tutan 900 milyon ABŞ dolları məbləğində yeni dəstək paketi təqdim edib. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski Ankarada Kanadanın baş naziri Mark Carney ilə görüşünün yekunlarında bildirib. Purul proqramına dəstəyə görə təşəkkür edirik. İndi biz də bəlkə də ən böyük çatışmazlıq hava hücumundan müdafiədir və biz Kanadadan böyük bir paket aldıq. Buna görə çox minnətdarıq, deyə Zelenski bildirib. Ukrayna liderinin sözlərinə görə dəstək paketi Ukraynanın Rusiya raket hücumlarından müdafiəsini gücləndirməyə ehtiyacı olduğu bir dövrdə xüsusilə vacibdir. Carney isə qeyd edib ki, Kanada yardımı orta müddətli perspektiv üçün nəzərdə tutulub və hava hücumundan müdafiə sayəsində yardıma əlavə olaraq hərbi texnika, döyüş sursatı tədarükü və digər dəstəyi özündə ehtiva edəcək. Bu, orta müddətli perspektiv üçün yardımdır. Orta müddətli perspektiv dedikdə mən yaxın bir neçə ayı nəzərdə tuturam, deyə Kanadanın baş naziri bildirib. O vurğulayıb ki, Kanada Ukraynanın hava hücumundan müdafiə sistemini gücləndirməyə davam edəcək və Purul proqramına töhfələr verəcək. Görüş zamanı Zelenski və Carney həmçinin müdafiə, təhlükəsizlik və dayanıqlıq sahəsində bankın yaradılmasını da müzakirə ediblər. Norveç, Danimarka, Almaniya və Kanada ilə birlikdə Ukrayna üçün ABŞ-dən Patriot zenit raketləri sifariş edəcək. Bu barədə Norveç hökuməti məlumat yayıb. Sifarişin NATO-nun qabaqcıl Amerika hərbi avadanlıqlarının Ukraynaya maliyyələşdirilməsi və tədarükünün əlaqələndirilməsi üzrə Purul proqramı vasitəsilə həyata keçirilməsi planlaşdırılır. Bu, hava hücumundan müdafiəni də əhatə edir deyə məlumatda bildirilir. Həmçinin qeyd olunub ki, bu raketlərin bəzilərinin çatdırılma müddəti uzun olduğuna görə Norveç Ukraynaya sürətli tədarük üçün Patriot raketlərini onlara artıq sahib olan ölkələrdən almağı da planlaşdırır. Norveç həmçinin Ukraynanın hava hücumundan müdafiəsinə 3 milyard Norveç kronu, təxminən 306 milyondan çox ABŞ dolları ayıracaq deyə məlumatda bildirilir. Rusiyanın Novosibirsk vilayətində ilk dəfə pilotsuz uçuş aparatlarının hücumu təhlükəli elan olunub. Vilayət sakinlərə evdə qalmaları, pəncərələrə yaxınlaşmamalarını və rəsmi xəbərdarlıqlara
əməl etmələrini tövsiyə edib. Hadisə bir gün əvvəl qonşu Omsk vilayətində baş verən hücumun ardınca yaşanıb. Həmin hücum zamanı Rusiyanın ən iri neft emalı müəssisələrindən biri olan Omsk neft emalı zavodu pilotsuz uçuş aparatlarının hədəfinə çevrilib. Məlumata görə Ukrayna dronları ilk nəfə Novosibirsk vilayətinə qədər çataraq təxminən 4000 kilometrlik məsafə qət edib. Bu müharibə başlayandan bəri Ukrayna pilotsuz uçuş aparatlarının Rusiya ərazisində çatdığı ən uzaq istiqamətlərdən biri hesab olunur. İsrailin baş naziri Benyamin Netanyahu Türkiyəyə F-35 qırıcılarının verilməsinə yenidən etiraz edib. Netanyahu Türkiyəyə F-35 qırıcılarının verilməsinin yaxın şərqdə qüvvələr balansını pozacağını iddia edib. O bu mövqeyini Ankaranın güya aqressiv niyyətlərə malik olması ilə əsaslandırmağa çalışıb. Bundan əvvəl Axios nəşri Netanyahunun ABŞ prezidenti Donald Trumpa müraciət edərək Türkiyəyə F-35 qırıcılarının verilməsindən çəkinməsini xahiş etdiyini yazmışdı. Bugün isə Trump 2017-ci ildə Türkiyənin Rusiyadan S-400 hava hücumundan müdafiə sistemlərini almasına görə tətbiq etdiyi sanksiyaların ləğv ediləcəyini vəd edib. Ukrayna ötən gecə Rusiya ərazisində bir neçə mühüm obyektə zərbə endirib. Zərbələrin Tataristanda Nijnekamsk neft emalı zavodu, Saratov Nes, Voronezh əyalətində yerləşən Borigovsk hərbi aerodromu olub. Bu aerodromda Rusiyanın Su-34, Su-34 və Su-30 bombardmançı təyyarələri yerləşir. Sosial şəbəkələrdə hər üç obyektdə güclü yanğın başlandığını göstərən görüntülər də paylaşılıb. Yerli xəbərlərlə davam edirik. Ağdərədə fəhlələri daşıyan mikroavtobus dərəyə aşıb. Hadisə rayonun Suqovuşan kəndi ərazisində qeydə alınıb. İlkin məlumata görə qəza zamanı 6 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Mikroavtobusun şirkətlərdən birində çalışan işçiləri daşıdığı qeyd olunub. Faktla bağlı araşdırma aparılır. Sumqayıtda zəncirvari yol qəzası baş verib. Hadisə şəhərin Koroğlu prospektində qeydə alınıb. Belə ki, Mercedes, Toyota və Opel markalı minik avtomobilləri toqquşub. Qəza nəticəsində hər üç nəqliyyat vasitəsinə ciddi maddi ziyan dəyib. Hadisə yerinə aidiyyatı qurumların əməkdaşları cəlb olunublar. Yol nəqliyyat hadisəsinin baş vermə səbəbləri araşdırılır. Ağdamda minik və yük avtomobilləri toqquşub. Hadisə rayonun Xıdırlı kəndi yaxınlığında Uzundərə ərazisində qeydə alınıb. Belə ki, Toyota Prado markalı minik avtomobili ilə Mercedes markalı yük avtomobili toqquşub. Qəza zamanı minik avtomobilində olan sərnişin və sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Ağdam rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Şəmkir rayonunun Sabirkənd kəndində davam edən küləkli hava şəraiti kənddə istixana və fermalara ciddi ziyan vurub. Bir neçə evin dam örtüyü və dəmir konstruksiyaları, eləcə də hasarlara ciddi ziyan dəyib. Leysan yağışı selə səbəb olub. Nəticədə su evlərə dolub, arxlar daşıb, bir neçə sakinin ev quşlarını sel aparıb. Hazırda bölgədə yağışla müşayiət olunan qeyri-sabit hava şəraiti davam edir. Arıqlamaq məqsədi ilə sosial şəbəkələrdə reklam olunaraq satılan çay, qəhvə və kapsul formasında bioloji aktiv qida məhsullarında ciddi qanun pozuntuları aşkar olunub. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Bildirilib ki, monitorinqlər çərçivəsində bir neçə kofe dərmanlar var ki, bunlar Instagram və digər sosial şəbəkə hesablarında əldə edilən məhsul nümunələridir və onlar laborator müayinələrə cəlb olunub. Nəticələr
həmin qida məhsullarının istifadəsində yol verilməyən insan sağlamlığı üçün təhlükəli maddələr aşkarlanıb və xüsusilə də sibutramin adlı bir maddə var ki, həmin tərkiblərin, dərmanların tərkibindədir və o ürək-damar sistemi xəstəlikləri, infarkt və insult riskini artırır. Eyni zamanda ciddi psixi pozuntulara səbəb ola bilər. Sibutraminin qida məhsullarının, eləcə də dərman vasitələrinin tərkibində istifadəsi Azərbaycanda qadağandır. Araşdırmalar zamanı müəyyən edilib ki, sözügedən məhsullar ölkəyə şəxsi istifadə məqsədi ilə gətirilsə də, sonradan sosial şəbəkələr üzərindən qanunsuz satışı həyata keçirilməyə başlayıb. Bu məhsulların ölkəmizə idxalına qadağa qoyulması ilə bağlı istehsalçı ölkənin səlahiyyətli qurumlarına da rəsmi müraciət ünvanlanıb. Faktlarla bağlı qanunvericiliyə uyğun müvafiq tədbirlər görülməsi üçün aidiyyatı qurumlara, o cümlədən hüquq mühafizə orqanlarına məktublar göndərilib. Rusiya ərazisində 2012-ci ilin dekabrın 24-də Ələs Süleymanovun öldürülməsi və Səxavət Qurbanovun öldürülməsinə cəhd edilməsi faktlar əsasında Gəncə şəhər prokurorluğunda davam etdirilən cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. Baş prokurorluqdan bildirilib ki, sözgedən hadisə ilə bağlı Rusiya İstintaq Komitəsinin Moskva vilayəti üzrə İstintaq İdarəsinin Korolyov şəhər İstintaq şöbəsində cinayət işi başlanılıb. İstintaq zamanı toplanmış sübutlar əsasında 2013-cü il fevralın 21-də 1987-ci il təvəllüdlü Gəncə şəhər sakini İsmail Nəcat Elgün Naziroğlu'nun təqsirləndirilən şəxs qismində cəlb edilməsi barədə qərar qəbul edilib. İstintaqdan yayındığına görə barəsində axtarış elan olunub. 2021-ci il avqustun 21-də cinayət işinin aidiyyatı üzrə Azərbaycana göndərilməsi barədə qərar qəbul edilib. Cinayət işi Azərbaycanın baş prokurorluğuna daxil olduqdan sonra ibtidai istintaqın davam etdirilməsi üçün Gəncə şəhər prokurorluğuna göndərilib. Gəncə şəhər prokurorluğunda aparılan istintaq zamanı İsmail Nəcat Elgün Naziroğlu'nun axtarışı davam etdirilib. Həyata keçirilmiş əməliyyat axtarış tədbirlər nəticəsində o 2026-cı il fevralın 7-sində saxlanılıb. Müstəntiqin vəsatəti və ibtidai araşdırmaya prosesual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. İbtidai istintaq zamanı toplanmış sübutlarla İsmail Nəcat Elgün Naziroğlu'nun aralarında yaranmış mübahisə səbəbindən qisas almaq məqsədi ilə Səxavət Qurbanovu öldürmək niyyəti ilə sonuncunun işlədiyi avtomobil təmiri servisinin qarşısında kəsici, deşici alətlə ona müxtəlif xəsarətlər yetirməsinə, hadisə zamanı Səxavət Qurbanovu müdafiə etmək məqsədi ilə ictimai borcunu yerinə yetirərək münaqişəyə müdaxilə etmiş Ələs Süleymanovu da xuliqanlıq niyyəti ilə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Cinayət işi üzrə ibtidai istintaq tamamlanaraq baxılması üçün aidiyyatı üzrə Gəncə şəhər Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Beynəlxalq Alimlər Qrupu antibiotiklərə davamlı bakteriyalarla mübarizədə mühüm irəliləyiş əldə ediblər. Araşdırma bakteriyaların qoruyucu biofilmlərini parçalaya bilən yeni mexanizmi üzə çıxarıb ki, bu da gələcəkdə antibiotiklərə ehtiyac olmadan infeksiyaların müalicəsi üçün yeni imkanlar yarada bilər. Kaliforniya Universitetinin San Diego kampusunun rəhbərliyi etdiyi və Pompeo Fabra Universiteti tədqiqatçılarının da iştirak etdiyi araşdırmanın nəticələri jurnalda dərc olunub. Alimlər müəyyən ediblər ki, bəzi bakteriyalar suyu özünə çəkən hidrogelə bənzər maddə istehsal edib. Bu maddə biofilmin daxilində təzyiq yaradaraq bakteriyaların qoruyucu təbəqədən ayrılmasına səbəb olur. Biofilmlər bakteriyaların özlərinin yaratdığı yapışqan qoruyucu qatdır. Bu təbəqə mikroorqanizmləri həm antibiotiklərdən, həm də immun sisteminin təsirindən qoruyur. Məhz buna görə də protezlər, kateterlər və sağalmayan yaralarla əlaqəli bir çox xroniki infeksiyaların
biofilmlərlə bağlı olduğu müəyyən edilib. Araşdırma göstərib ki, biofilmin parçalanma mərhələsində bakteriyalar hidrogel istehsal edərək kifayət qədər təzyiq yaradır və bunun nəticəsində bəzi hüceyrələr biofilmdən ayrılaraq yeni sahələrə yayıla bilir. Tədqiqatçılar bu mexanizmi laboratoriya şəraitində süni şəkildə gücləndirməyə də nail olublar. Nəticədə biofilmlər antibiotiklərdən istifadə edilmədən parçalanıb. Alimlər bildirirlər ki, araşdırma hələlik yalnız laboratoriya sınaqları ilə məhdudlaşır. Yeni mexanizmin klinik müalicə üsuluna çevrilməsi üçün əlavə tədqiqatlar və uzun müddətli sınaqlar tələb olunur. Rüşvət almaqda təqsirləndirilən Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Saatlı rayon şöbəsinin rəisi vəzifəsini icra etmiş Murad Məmmədhəsənoğlu Əhmədovun cinayət işi üzrə ibtidai istintaqı tamamlanıb. Sözgedən şəxs barəsində Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində araşdırma aparılıb. İstintaqla Murad Əhmədovun 2024-2025-ci illərdə sözgedən vəzifədə işləyərkən sağlamlıq vəziyyətlərinə görə əvvəllər növbəti həqiqi hərbi xidmətə çağırışdan azad edilmiş şəxslərin təkrar tibbi müayinədən yayındırılması və digər məqsədlərlə ayrı-ayrı şəxslərdən müxtəlif məbləğlərdə pul vəsaitini təkrarən rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Murad Əhmədov barəsində həbs qəti imkan tədbiri seçilib. Cinayət işi baxılması üçün aidiyyatı üzrə Cəllabad hərbi məhkəməsinə göndərilib. 2026-cı ilin birinci yarım il ərzində istehsalatda 311 bədbəxt hadisə baş verib. Dövlət Əmək Müfəttişliyi xidmətindən bildirilib ki, ümumilikdə 344 nəfər isə zərər çəkmiş şəxs qeydə alınıb. Bu dövrdə bədbəxt hadisələrin qeydə alındığı ən çox tikinti və emal sənayesi olub. Bu ilin yanvar-iyun aylarında kosmetologiya sahəsi üzrə 38 qanunsuz fəaliyyət faktı müəyyən edilib. Analitik ekspertiza mərkəzindən verilən məlumata görə aşkarlanan bütün hallar üzrə qanunvericiliyin tələblərinə uyğun olaraq protokollar tərtib olunub və aidiyyatı orqanların icraatına göndərilib. Həmçinin sözgedən dövrdə aparılan yoxlamalar nəticəsində 44 müəssisə və fiziki şəxs lisenziya olmadan tibbi fəaliyyət göstərdiyi halları da aşkarlanıb. Bakının Nəsimi rayonunda 70 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Keçirilən tədbirlərlə paytaxt ərazisində narkokuryerliklə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş 51 yaşlı Ədalət Qədimovdan 22 kiloqram 210 qram marixuana, 44 yaşlı Elvin Əhmədovdan 29 kiloqram 770 qram marixuana, 39 yaşlı Günel Tağıyeva və tanışı 45 yaşlı Aydın Qurbanovdan 18 kiloqram 615 qram marixuana aşkarlanıb. Son əməliyyatlar nəticəsində ümumilikdə 70 kiloqramdan artıq narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Saxlanılan şəxslər ifadələrində narkotik vasitələri paytaxt ərazisində müxtəlif ünvanlara çatdıraraq qanunsuz dövriyyəsini təşkil etməyi planlaşdırdıqlarını bildiriblər. Faktlarla bağlı cinayət işləri başlanılıb. Məhkəmənin qərarı ilə saxlanılan şəxslərin hər biri barəsində həbs qəti imkan tədbiri seçilib. Bakı şəhəri Xəzər rayonu Mərdəkan qəsəbəsində dənizdə nəzarətsiz ərazidə batdığı ehtimal olunan 16 yaşlı oğlanın axtarışlarına başlanılıb. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri əraziyə cəlb olunub. Hazırda 2010-cu il təvəllüdlü Vüsal Arifoğlu Hümmədovun batdığı ehtimal edilən istiqamətlərdə axtarışlar davam edir.
İyulun 7-sində Bakı şəhəri Xəzər rayonu Şıvalan qəsəbəsində dənizdə nəzarətsiz ərazidə batan 1998-ci il təvəllüdlü Mustafayev Adıgözəl Etibar oğlunun meyidi tapılıb. Məlumata görə meyid Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıcıları tərəfindən suda tapılıb çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Culfada avtomobil 65 yaşlı piyadanı vuraraq öldürüb. Hadisə Əbrəqunuz Göznüt avtomobil yolunda qeydə alınıb. Belə ki, Culfa rayonunun Kırna kənd sakini 1998-ci il təvəllüdlü Yusif Xudaverdiyev idarə etdiyi avtomobillə Qızılca kənd sakini 1961 təvəllüdlü Muxtar Hüseynovu vurub. Nəticədə piyada aldığı xəsarətlərdən hadisə yerində keçinib, faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir. Abşeronda xeyli sayda silah-sursat aşkarlanıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, Abşeron rayon ərazisində silah-sursat aşkar edilməsi barədə onlara məlumat daxil olub və məlumatla əlaqədar ərazidə minalardan təmizlənmə üzrə çevik işçi qrupu hadisə yerinə cəlb olunub. Hüquq mühafizə orqanları əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş silah-sursatın döyüş tətbiqinə yararlı 2 ədəd F1 və 1 ədəd əl qumbarası, 3 ədəd partlayıcı, 67 ədəd mərmi, 1 ədəd mərmi, 4 ədəd 9 mm-lik mərmi, 2 ədəd avtomat və 1 ədəd Makarov tipli tapanca olduğu müəyyən edilib. Gəncədə bıçaqlanma hadisəsi baş verib. Hadisə şəhər ərazisində qeydə alınıb. 1988-ci il təvəllüdlü Həsən Oktyabrski bıçaq yarası ilə xəstəxanalardan birinə göndərilib. Ona ilkin tibbi yardım göstərilib, vəziyyəti orta ağır qiymətləndirilir. Hadisənin necə və hansı şəraitdə törədilməsi istiqamətində Gəncə şəhər Baş Polis İdarəsi tərəfindən araşdırmalar aparılır. Qeyd edək ki, Həsən Oktyabrskinin əvvəllərdə məhkumluğu olub. Gəncədə 23 yaşlı qızın yaşadığı evdə meyidi tapılıb. Hadisə şəhərin Hacıyev küçəsində qeydə alınıb. 2003-cü il təvəllüdlü Sadıqovanın yaşadığı evdə cansız bədəni tapılıb. Hadisə yerinə polis və prokurorluq orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır. Bakıda baş vermiş yanğın söndürülüb. Xəzər rayonunun Şağan qəsəbəsində quru otluq sahədə yanğın qeydə alınıb. Məlumatla əlaqədar əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi nəticəsində açıq ərazidə baş vermiş yanğın genişlənərək ətraf sahələrə yayılmasına imkan verilmədən qısa bir zamanda söndürülüb, ətraf ərazilər yanğından mühafizə olunub. Yasamal rayonunda ailə məişət zəminində dava düşüb. Hadisə Zahid Xəlilov küçəsində qeydə alınıb. 39 yaşlı Məmmədov Aydın Ayazoğlu küçədə qaynı ilə mübahisə edib, o döyülüb, daha sonra bıçaqlanıb. Yaralı xəstəxanaya çatdırılıb. Polis faktla bağlı araşdırma aparır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə paytaxtın Binəqədi rayonu Şamaxınka adlanan ərazidə avtomobildə yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın söndürənlər tərəfindən Chevrolet markalı minik avtomobilində baş vermiş yanğın qısa müddətdə söndürülüb. Yanğın nəticəsində avtomobilin yanar konstruksiyaları yanıb, xəsarət alan olmayıb, ətraf ərazilər yanğından mühafizə edilib.
Goranboy sakini Mingəçevirdəki çimərlikdə boğulub. Hadisə Mingəçevir su anbar ərazisindəki əsas çimərlikdə qeydə alınıb. 24 yaşlı Goranboy rayon sakini Şəhriyar Mustafayev çimərkən həmin yerdə boğulub. Xilas edicilər onu çıxarsa da həyatını xilas etmək mümkün olmayıb. Meyit aidiyyatı üzrə təhvil verilib, faktla bağlı araşdırma aparılır. Balakən və Zaqatala rayonlarında yağan intensiv leysan yağışlar bir sıra fəsadlara səbəb olub. Son günlər ölkənin şimal-qərb bölgəsində qeyri-sabit hava şəraiti müşahidə olunur. Ən intensiv yağıntılar isə Balakən və Zaqatala rayonlarının inzibati ərazilərinə düşüb. İyulun 7-si axşam saatlarından başlayaraq yağan güclü yağışlar iyulun 8-nə keçən gecədə intensivləşib. Böyük Qafqaz dağlarının cənub ətəklərinə yağan leysan nəticəsində Balakən, Katix, Hunbul, Talamuxaq və digər çaylarda suyun səviyyəsi kəskin artıb. Bəzi çaylardan qısa müddətli sel keçib, bəziləri isə məcrasından çıxmaq təhlükəsi ilə üz-üzə qalıb. Dağ çaylarının daşması nəticəsində bəzi yaşayış məntəqələrində həyətyanı sahələri sel basıb. Təbii hadisə nəticəsində əkin sahələrinə, o cümlədən taxıl, qarğıdalı, bostan, tərəvəz sahələrinə və fındıq bağlarına ziyan dəyib. Hazırda Balakən və Zaqatala rayonlarında intensiv yağışlar davam edir. Bugün Zaqatalanın bəzi hissələrində qaz təchizatı dayandırılacaq. Bu barədə Zaqatala Regional Qaz İstismar İdarəsindən məlumat verilib. Bildirilib ki, təmir, bərpa işləri ilə əlaqədar işlər yekunlaşanadək Zaqatala şəhərinin Həmidov, Kazımov, Dağıstan, Qusayev, İmam Şamil küçələrinin, həmçinin rayonun Danaçı, Yolayırıc, Paşan, Fındıqlı, Çardaqlar, Mazıq, Qəbizdərə kəndlərinin qaz təchizatında müvəqqəti fasilələr yaranacaq. 2026-cı ilin yanvar-iyun aylarında Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti tərəfindən 5.464.009 sərnişin daşını, bu göstərici ötən ilin eyni dövrü ilə müqayisədə 18% çox olub. Bundan əlavə, cari ilin iyun ayında 950.287 sərnişin daşınıb ki, bu da 24% artım deməkdir. İlin birinci yarısında Abşeron dairəvi dəmir yolu ilə 5,1 milyondan çox, rayonlar arası marşrutlarla isə təxminən 289 min sərnişin səfər edib. Eyni zamanda mayda yenidən fəaliyyətə başlamış Bakı-Tbilisi-Bakı reysləri ilə 12 mindən çox sərnişin daşınıb. Bu mənim bu saata sizə çatdıracağım son xəbər idi. Siz isə TNS TV-də hər gün səhər saat 10:00 xəbərlərini izləməyi unutmayın. Bizi izləyin, xəbəri elə bizdən xəbər alın. Sağ olun, salamat qalın.